İndi isə bu və digər xəbərlər haqqında daha ətraflı. Azərbaycan Xalq Cümhuriyyəti qürur mənbəyimizdir. Hər bir Azərbaycan vətəndaşı haqlı olaraq fəxr edir ki, müsəlman aləmində ilk respublika məhz Azərbaycanda yarandı. Azərbaycan xalqı bunun təşəbbüskarı olub. Prezident İlham Əliyev Qobu Park 3 yaşayış kompleksinin açılışı zamanı belə deyib. Dövlət başçısı qeyd edib ki, eyni zamanda tarixdən ibrət götürülməlidir. Bunun üçün tarix olduğu kimi yazılmalıdır. Biz düzgün nəticə çıxarmaq üçün tarixi bilməliyik. Dövlət başçısı çıxışında bildirib ki, Azərbaycan Xalq Cümhuriyyəti dövründə çox önəmli addımlar atılıb. Müstəqillik elan olunub, dövlət atributları təsis edilib, Milli Ordu Bakı Dövlət Universiteti yaradılıb, mütərəqqi qanunlar qəbul edilib. Amma eyni zamanda o müstəqillik şərti xarakter daşıyıb. Bakıda söz sahibi xarici generallar idi və Azərbaycan Xalq Cümhuriyyəti öz addımlarını hətta dövlət atributları ilə bağlı öz planlarını gərək onlarla razılaşdıraydı. Respublika Azərbaycan ərazisinə tam nəzarət etmirdi və əlbəttə ki, heç vaxt biz unutmamalıyıq ki, Azərbaycan Xalq Cümhuriyyətinin ilk qərarlarından biri İrəvanı, bizim qədim şəhərimizi Ermənistana vermək idi. Bunu heç cür əsaslandırmaq olmaz və bunu heç vaxt bağışlamaq olmaz. Ona görə biz bilməliyik bu həqiqətləri və gənc nəsil də bilməlidir. Prezident əlavə edib ki, biz tarixi olduğu kimi yazmalıyıq və bilməliyik. 1920-ci ildə endirilən bizim üç rəngli bayrağımızı yenidən 70 il sonra Heydər Əliyev Naxçıvanda qaldı. Gücün varsa bayraq da həmişə yüksəklərdə olacaqdır. O vaxt Naxçıvan Ali Sovetinin sessiyasında Azərbaycan Xalq Cümhuriyyətinin rəsmi dövlət bayrağı, rəsmi bayraq kimi qəbul edildi və vəsatət qaldırıldı Azərbaycan Ali Soveti qarşısında ki, onlar da eyni addımı atsınlar. Eləmədilər, çünki qorxurdular. O vaxt Sovet İttifaqı dağılmamışdı. Qorxurdular ki, Moskvadan bunları tənbih edəcəklər. Ona görə bu tarix, bu tarixi gün həmişə həm qürur mənbəyimiz olmalıdır, həm də biz həmişə yadda saxlamalıyıq ki, biz müstəqilliyi əbədi dönməz etməliyik. Bunu da kim etməlidir? Biz. Azərbaycan xalqı, Azərbaycan hakimiyyəti. Dövlət başçısı vurğulayıb ki, ölkəmizdə aparılan islahatlar iqtisadi, sosial sahədə, milli dəyərlərlə bağlı olan tədbirlər gənclərin milli ruhda tərbiyə olunması məqsədi güdür. Və əsas məqsəd odur ki, bundan sonra Azərbaycan heç vaxt müstəmləkə olmasın. Həmişə qürurlu, həmişə möhkəm ayaqda dayanan müstəqil dövlət olsun. Ülviyyə Zülfüqar, ATV Xəbər.